insanların sıx olduğu yerlərdə siqaret çəkmək virusun yayılma sürətini 4 dəfə artırır. Bu barədə Türkiyəli alimlər araşdırma aparıb. Siqaret çəkmək həm maskasızlıq müddətini uzadır, həm də xəstəliyin tüstü ilə yayılmasına səbəb olur. Bu səbəbdən Türkiyənin izdihamlı küçələrində və avtobus dayanacaqlarında koronavirusun yayılmasını azaltmaq üçün siqaret çəkmək qadağan edilib. Mütəxəssislərin fikrincə, bu tütün asılılığından qurtulmaq üçün əla fürsətdir. Ağciyər xəstəlikləri üzrə mütəxəssis Nesrin Öcal yoluxmuş insanın siqaret çəkərkən ətrafa yaya biləcəyi infeksiya riskini aradan qaldırmaq üçün siqareti tərk etməyin vaxtının gəldiyini bildirib. Ağciyər xəstəliyi olan və siqaret çəkənlərdə bu xəstəliyin daha şiddətli olduğunu görürük, deyən Nesrin Öcal, siqaret çəkmənin immunitet sistemini zəiflətdiyi kimi virusun ağciyərdə qalmasını da artırdığını vurğulayıb.